Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Oktay sükan arxasında huşunu və idarə etməni itirib. Səbəbi bilinmir, infarkt yoxsa damar tıxanıqlığı olub. Dilarə və Mehriban Zəki deyir ki, nə qədər çağırsalar da Oktay cavab verməyib. Sükan arxasında yuxulu da olmayıb. İndi həkimlərdən cavab gözləyirik. Dilarə üçün təsəvvür edə bilmədiyimiz qədər ağırdır. Böyük itkidir. O, nə vaxt özünə gələcək, bilmirəm. Oktay ailəsinə bağlı adam idi. Anası Elmirə xanım deyir ki, Oktay hər səhər və axşam zəng edib soruşurdu, nə lazımdır. Əməkdar artist Ülviyə Əliyeva isə Dilarə Əliyevadan danışıb, Dilarə toparlanmağa çalışır. Çox qayğıkeş insandır. Oktayın valideynlərini və qızlarını düşünür. Oktay Əliyev dəfn edilən zaman Dilarə qayınatası Vidadi bəyə dedi ki, evdə qızlarıma görə ağlaya bilmirəm. Burada isə siz varsınız. Sizə nəsə olsa, Oktay məni bağışlamaz.